Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 28A. Bugünkü 3 dəqiqəlik dərsimizdə biz sizinlə Rabbənə duasının ilk hissəsini öyrənəcəyik. Bu dərsin sonunda isə Quranda təxminən 28700 dəfə təkrarlanan 115 sözü öyrənmiş olacaq. Ənəs radiyallahu anhu rəvayət eləyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu zikri daim edərdi. Rəbbənə ətinə fiddunyə həsənə və fil əxirəti həsənə və qina əzəbənlər. Bu dua həmçinin Bəqərə surəsi 201-ci ayədə də keçir. Rəbbənə ətinə fiddunyə həsənə. Ey Rəbbimiz, bizə ver bu dünyada gözəl neymətlər. Rəbbənə Rəbbimiz deməkdir. Biz Rabbuhu, Rabbuhum, Rabbukə, Rabbi, Rabbukum və Rabbunə əvəzliklərini öyrənmişik. Və Rabbənə sözü də bizim Rəbbimiz deməkdir. Biz Rəbbimizə xitab etdikdə Rabbənə deyirik. Ey bizim Rəbbimiz! Növbəti kəlimə əti nə? Ver bizə. Əti ver deməkdir. Quranda ətuz zəkə, zəkat verin ifadəsini yəqin ki, oxumusuz. Ətuz cəm formasındadır. Əti isə təkdədir. Beləcə əti nə? Bizə ver deməkdir. Biz Allaha sifariş vermirik. Əksinə əl açıb ondan istəyirik. Fid dünya, bu dünyada deməkdir. Bilirik ki, Əkbər sözü kişi cinsində ən böyük deməkdir. Onun qadın forması isə kubra deməkdir. Eyni ilə əsxar sözü də kişi cinsində ən kiçik deməkdir. Qadın forması isə suğra kəlməsidir. Ədnə sözü kişi cinsində ən yaxın deməkdir. Bu sözün qadın forması isə dünya kəlməsidir. Rabbənə ətinə fid dünya. Ey Rəbbimiz, bizə bu dünyada ver. Həsənə. Həsən kişi cinsində gözəl deməkdir. Həsənə isə qadın cinsindədir. Həsən dedikdə, bu dünyada ehtiyacımız olan gözəl şeyləri özündə əhatə edir. Məsələn, sağlamlıq, gözəl ailə, halal mühit, əxlaq, hörmət və s. Həsən həmçinin axirətdə də bizə lazım olacaq şeyləri özündə əhatə edir. Bunlara faydalı elm, doğru əqidə, salih əməllər, əməllərdə ixlas, gözəl əxlaq, hidayət, salih yoldaşlar və s. daxildir. Ancaq unutmayın ki, mal, dövlət, ev, maşın, işimiz, biznesimiz, övladlarımız, dostlarımız bizim axirətimizə ziyan vurursa, onlar həsənə sayılmırlar. Və fil əxirəti həsənə və axirətdə gözəl şeylər. Bu dua ilə biz təkcə bu dünya üçün gözəl şeylər istəmirik. Həmçinin axirətimiz üçün də gözəl şeylər istəyirik. Duanın qalan hissəsini növbəti dərsdə öyrənəcəyik. Bu dərslik isə bu qədər. Daha çox dua və zikirləri əzbərləmək, ərəb dilini fərqli üsulla öyrənmək istəyirsinizsə, YouTube-da Bəyyinə kanalına daxil olun, həmçinin kanala abunə olaraq yeni videoları qaçırmayın. Vəssəlamu aleykum.